Bizlərimiz Xırdalan şəhərində şəxsi istifadə üçün ideal formada təmir olunmuş əşyalı mənzil çəkib təqdim edirəm. Mənzil sahibi 1-2 xırda əşya götürəcək. Qalan nə əşya görürsünüzsə, hamısı qalacaq. Yəni 1-2 xırda əşya götürəcək. 2 otaqdan ibarətdir. Mənzilin ümumi sahəsi 48 kvadrat metrdən ibarətdir. 2 otağa yığılıb zal, studiya tipli şəxsi istifadə üçün təmir olunub. Gözəl şəkildə də təmir olunub. Mətbəx və zal bir yerdədir. Çox gözəl, əla bir mənzildir. Alıb, hazır, köç yaşaya bilərsiniz. Qonaq otağı, mətbəx, bu hissədə balkonu. Qiymət 68 min manat nəzərdə tutulub. 6 mərtəbəli binanın 4-cü mərtəbəsidir. Xırdalan şəhərində 7 salı məktəbin yanında yerləşir. Əlaqə saxlayın, gəlin, baxın. Sağ olun.